ABŞ Rusiyanın Ukraynaya hərbi müdaxiləsi ilə bağlı sanksiyaların növbəti paketini açıqlayıb. Rusiya hökumət rəsmilərinə və Rusiya prezidenti Vladimir Putinə yaxın oliqarxlara qarşı bir sıra yeni maliyyə və diplomatik sanksiyalar tətbiq olunub. Maliyyə Nazirliyi və Dövlət Departamenti tərəfindən tətbiq edilən sanksiyalar Rusiyanın bir neçə tanınmış oliqarxlarının lüks aktivlərinə, o cümlədən prezident Putinin tərəfdaşlarına məxsus bir neçə yaxtaya, təyyarəyə və ABŞ sanksiyalarından yayınmağa çalışan lüks aktivlərin idarə edilməsi və xidmət şirkətlərinə qarşı yönəlib. Sanksiyalar siyahısına ABŞ dövlət katibi Antony Blinkenin, Avropanın ən zəngin adamlarından biri və bir neçə rus məmurunun yaxın adamı adlandırdığı rusiyalı iş adamı Qud Nisanov və Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarovanın adı daxil edilib. Maliyyə Nazirliyinin Xarici Aktivlərə Nəzarət İdarəsi Rusiya bayrağı altında olan Graceful və Kayman Adaları bayrağı altında üzən olimpiyadlı iki yaxtaya blok qoyub. Nazirliyin məlumatına görə, Prezident Putin ötən ildə daxil olmaqla yaxtalarda çoxlu səfərlər edib. Nazirlik həmçinin yaxtalarla əlaqəli bir neçə idarə etmə şirkətlərinə və yaxta broker şirkətlərinə sanksiya tətbiq edib. Sanksiyalar həmçinin Rusiya şirkətlərinə məxsus olan Shellest və Nega adlı daha iki yaxtanı da hədəf alıb. Prezident Putinin yaxın dostu olan Sergey Pavlovich Roldugin eləcə də Roldugin'in həyat yoldaşı Yelena Yuryevna Mirtovaya qarşı sanksiyalar tətbiq olunub. Rusiyanın Dövlət Hava Yolları şirkətinin prezidenti Yuri Slyusar, Nəqliyyat naziri Vitali Saveliyev, İqtisadi İnkişaf naziri Maksim Reşetnikov, Tikinti Mənzil Kommunal Təsərrüfat naziri İrek Envarovic Faysulin və baş nazirin müavini Dimitri Grigorenkoya da sanksiyalar tətbiq olunub.